Nəftçala şəhərində mənzildən kişi meyti tapılıb. Hadisədən bu gün səhər saatlarında mərhumun yaxınları xəbərdar tutdu. Canlı postmediyanın Muğan bürosunun məlumatına görə şəhər sakini 60 yaşlı Məmmədov Əli Türbəsalultan oğluun mənzilində meyti aşkar edilib. Meyt adadiyyatı üzrə müayinə olunmaq üzrə ekspertizaya təhvil verilib. İlkin ehtimala görə mərhum demqazdan boğularaq ölüb, lakin ölümün əsl səbəbi ekspertin rəyindən sonra məlum olacaq, fakla bağlı araşdırma aparılır. Xoş, xoş. Faksi eləməndən məni. Su, su.